Son illər ölkəmizdə sürətlə inkişaf edən sahələrdən biri də qış turizmidir. Bölgələrimizdəki qış turizm komplekslərinə hər il 100 minlərlə turist gedir. Şahdağ Turizm Mərkəzi təkcə yanvar ayında 45 minə yaxın turist qəbul edib. Otellərdə isə 10 mindən artıq şəxs qalıb. Qarlı və Şahdağlı mərkəzdə hazırda qonaqlar üçün qaynar günlər yaşanır. Turistlər arasında xarici ölkələrdən gələnlər də çoxdur. Bura ilk səfərimizdir. Bundan öncə bir çox ölkələrdə olmuşuq. 10 ildən artıqdır ki, xizəkdən istifadə edirik. Bura o qədər xoşumuza gəldi ki, hər kəsə tövsiyə edəcəyik. Artıq bir aydan çoxdur ki, ölkəmizdə qış turizm mövsümü başlayıb. Vaxtilə soydaşlarımız qışda xarici ölkələrə üst tuturdular. Bir neçə ildir ki, vəziyyət dəyişib. İndi əcnəbilər qışda istirahat etmək üçün ölkəmizə gəlirlər. Bura ələ düşməz yerdir. Xüsusən genişliyi çox xoşumuza gəldi. Düşünürəm, 5 ildən sonra bu kurort dünyanın ən yaxşı kurortları siyasında olacaq. Çünki burada hər bir infrastruktur yüksək səviyyədə qurulub, xidmət də öz yerində. Azərbaycanlılar çox qonaqpərvərdirlər, öz köməklərini əsirgəmədilər, hər kəslə ümumi dil tapırlar. Bu çox xoşdur. Ölkənizə ilk dəfədir gəlirəm, çox məmnunam. Hər kəsi bura dəvət edirəm. Qorxuram, birazdan burada uzun növbələr yaransın. Doğrudan da Şahdağ turizm kompleksinə gələnlərin sayı ildən ilə artır. Artıq yanvar ayının statistikası açıqlanıb. Kompleks bir ay ərzində 45 minə yaxın turisti qəbul edib. Kanatlar, xizək yolları, təbiət, dağlar çox mühtəşəmdir. Azərbaycan ailə və dostlarla səyahət edə biləcəyimiz nadir ölkələrdəndir. Artıq 6-cı səfərim də ölkənizə. Gələn il 7-ci səfərimi edəcəm. Ababası da əla. Yəni, yaxşı bir şeydir. İndi xarici dövlətlərdən nə qədər bir insanlar gəlib. Bu turizm üçün biz üçün çox gözəl bir şeydir. Bizim özümüz üçün də belə, yəni buradan Gürcistana getməyinizsə öz ölkəmizdə olmağa daha yaxşıdır. Mərkəzdə xizək və snowboard sürməklə yanaşı uşaqlar üçün kirşələr, buz meydançası, kvadrosikl turları var. Ümumiyyətlə 20-dən çox qış əyləncəsi qonaqların ixtiyarındadır. Kompleksin ərazisində müxtəlif istiqamətlər üzrə xizək həvəskarları üçün 27 xizək yamacı var. Bundan başqa ərazidə həmçinin 17 kanat xətti var ki, turistlər bu kanatlardan istifadə etməklə Qusarın dağlarını seyr edə bilərlər. Bura gələnlər arasında xizək sürməyi bacarmayanlar da az deyil. Amma ciddi çətinliklə üzləşmirlər. Onlara təlimçilər kömək edib xizək sürməyi öyrədirlər. Müşahidələrimiz onu göstərir ki, qonağa gələnlər xizək sürməyə istəyəndə birbaşa xizək alaraq təlimçilərsiz sahəyə çıxırlar. Bu da ki, onların təcrübəsi olmadığı üçün heç nə öyrənə bilmirlər və istədiklər bir zövqü də almaq olmur. İlk növbədə əlbəttə ki, xizək üçün lazım olan avadanlıqları alandan sonra təlimçilər də müraciət etsinlər, onların xidmətindən yararlansınlar, faydalansınlar. Qış turizm mövsümü aprel ayına kimi davam edəcək. Şahdağa gedib bu mövsümün dadını çıxarmağa hələ kifayət qədər vaxt var. Elnur Teymurov, Elçin Qurbanov, Günel Hafir qızı, ASTV xəbər.